Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün çəkilişimiz biraz gec oldu, səbəb odur ki, biz birinci çəkilişi çəkməyə gələrkən yolda səhhətimizdə bir anlıq dəyişiklik oldu, yəni təzikim imkan vermədi ki, biz çəkilişi davam edək, ona görə çəkilişimizə qısa çəkiliş qoydu, yerləşdirdi. Yəni Nurpaşa doktorun qısa çəkilişini yerləşdirdi və orada hər bir izləyicimizə məlumat verdik ki, yəni narahatçılığa əsas yoxdur. İnşallah gün ərzində çəkilişimiz olacaq. Şükürlər olsun, Allah Taala bunu imkan verdi ki, biz çəkilişimizi davam edək. Dəyərli izləyicilər, bugünkü çəkilişimiz, birinci çəkilişimiz nədən ibarətdir? Biz qeyd etmişdik ki, Əmirxan əmi bizim xeyriyyə işlərə dəfələrlə yardımlar göndərən əmimiz bizim hesabımıza təxminən 10 gün bundan qabaq, yəni rublun kursu 22 manat olanda 5000 rubl vəsait göndərmişdi ki, ehtiyacı olan ailələr üçün un alarsınız. Biz bu günlərin dəyərli izləyicilər, deməli 180 kiloqram un almışıq, yəni onun 10 kiloqramın Şəhliyar aparacaq öz evinə, 10 kiloqramın Rafiq qardaş, yerdə qalan 160 kiloqramını ehtiyacı olan ailələrə verəcəyik. Biz hal-hazırda Tərtər rayonunun Köçərli kəndində ilk yardımımızı burada yaşayan bacımız üçün verəcəyik. Bacı, hər vaxtınız xeyir olsun, nə tərsiniz? Dəyərli izləyicilər, bacı bizə yardım verərkən toyuq hədiyə etmişdi, o bacı üçün verəcəyik. Bacı, Əmirxan əmimizin yardımıdır. Çox sağ ol, təşəkkür edirəm şirin ağzına. Və dəyərli izləyicilər, bizim xeyirxah qardaşımız, Kəlbalaya qardaşımız bizim hesabımıza vəsait göndərmiş ki, bugün biz ehsan olaraq bir başqırda buynuzlu heyvan kəsək pay edə. Biz hal-hazırda axtardıq, heyvan tapa bilmədik, ancaq səhər inşallah tapıb kəsəcəyik. Və Şəmkirli qardaşımız, Niyaməddin balamızın bildiyiniz kimi evinin tikintisinə dəfələrlə qardaş yardımlar göndərmişdi və Niyaməddin balamızın həyətində bir ədəd artizan vurulmasına maddi yardım göndərən qardaşımız axşam bizim hesabımıza 5000 rubl vəsait göndərib ki, Niyaməddin bala üçün 100 manatın Niyaməddin balıya, yerdə qalan isə meyvə alıb verərsiniz. Və artizandan söz düşmüşsən, bizim bir xeyirxah qardaşımız elə təxminən yarım saat bundan əvvəl bizlə telefon əlaqəsində olanda qeyd etdi ki, bir ailə üçün artizan vurmaq istəyirəm, kimə ehtiyacsa bizə deyərsiniz. Misal üçün, bacı, sizdə su, kaçalka su var? Hə, yox, sizdə varmızdır. Hə, Allaha şükürlər olsun. Hə, oldu bacım, çox sağ olun, şirin ağızla. Hə. Oldu, Ruslan, sür gəlsin, zəhmət olmazsa. Hə, Rafiq piyada gedir. Hə, bibi, salam, necə sizinə var, nə? Əmirxan əminin yardımıdır. Sağ ol, Allah kömək olsun. Sağ ol, Allah razı olsun. Hə. Sağ ol, şirin ağzına. Yarımda dursun. Amin inşallah. Əvəzin versin Allah Taala. Amin, amin. Hə. Salam bacı, necəsiz? Yaxşı, sağ ol. Un gətirmişik sizə, Əmirxan əmi vəsaitini göndərib. Bir Şəhriyar qardaş. Yaxşı. Şirin ağzına. Sağ ol, Allah kömək olsun. Sağ ol, sağ ol. Allah var eləsin bacı, Allah var eləsin. Sağ ol. Keç, keç. Salam mələkü. Əmi necəsiz, nə var, nə? Un gətirmişik sizə. Vəsaitin Rusiyadan bizim xeyirxalq əmimiz Əmirxan əmi göndərib. Çox sağ ol. Göndərən də sağ olsun sizdə. Şirin ağzına. Sağ ol. Var ol. Təndiriniz də var, Allaha şükür. Sağ ol. Əla. Səmkə dolu olsun. Əmirxan əminin yardımıdır. Qeyd etmişdi ki, sizə un yardım edəcək əmi. Bu günlərim gətdik, çatdırdıq yardımınızı. Çox sağ olsun. Allah canın sağ eləsin. Cibin dolu olsun Əmirxan əmi. Qazancın bol olsun. Allah əvvəlcə canın sağ olsun. Allah ruzunu versin. Elə bizə nə tər belə balalarıma çörək versən, Allah qazancını artıq eləsin. Allah canını sağ eləsin. Allah sizlərə dəyməsin. Hər kim bizə kömək edir, Allah kömək olsun. Qadan alın. Allah sizə dəyməsin. Qazancınız bol olsun. Allah uruzunuzu versin. Amin. Yox, lazımdır.
Salam Məlikçi. Usta yorulmuyorsunuz. İşnətər gedib. Sağ olun. Size veren Allah'a kurban olun. Her vaxtınız sizin. Hoş geldiniz. Eyvallah, ne tersiniz? Sağ olun, hoş geldiniz. Allah'a şükür. Sürü günü. Gəlin qadınam, gəlin. Ay usta, bu kuyruk artıqdı mı? Yok, yok. Əskikliyor da olabilir. Sən ol, hə, pləşkən söhbəti var da ortada. Görək görsün. Bəh, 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 bəh. Səni veren Allah'a kurban olun usta. Sağ olun. Kurbanı koyun olsun qardaş. Bəh, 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 bəh. Hə, qaldı bizim usta. Apolovkan siz qurasınız da qadan alım. Bəli. İndi biz nə almalıyıq sənə qurban olum? Bax, pitirlə qura bilmərsən Apolovkanı. Bax, indi pitirlərlə qura bilmərsən Apolovkanı. Bir günləri qura bilərəm. Sabah yox, bir sürü gün. Bir sürü gün. İndi biz nə almalıyıq sənə qurban? 200 metr almatılı. Usta, 200 metr. 4-dən qorunmayacaq da, tək var. 4-dən? 3-dən qorunacaq. 4-dən, e, 4-dən qanun. 4-dən 200 metr geridə. 8 metr 60 sm. 50 metrdir diametr. Yox. 1 metr 1 metr içeri girip bağlanır, beton bağlanır, karkas bağlanır. Hı. Ondan sonra bak mesela 10, 40 metr, 10 metr de olsa. Bir sözden de 200 metr. 200 metr. Bak bir növrəyə ne kadar gedirse o kadar da kardeş. Yani heyladır, heyladır. Bir növrəyə 200 metr gedirdi. Ola bilər. Belki de xam ola bilər ki, aşağı ilə bilər. Yox, bir növrəyə bir növrəyə. Yuxarı eyni bir şeydir. Sizi başa düşürəm. Hı. Bu almatırlar 1 metr 1 metr gəlib içə girməlidir. Niyə elə girir ki? Niyə girməlidir ki? O mənim başım sınır. Bağlanmalıdır ki, onu mən indi işləyəm 1 metr girməsi. Yox, eşitmirsən sən düzgün. Yox, girsin də, axı 200 metr elə biləm çox. 200 metr, valla 200 metr. Qoy bir dəqiqə mütəxəssislərdir, əziz mütəxəssislər, əziz izləyicilər. Evimizin diametri 860-ın 860-adır. Ay, sağ ol. 10 metr, 860-da içəri. Valla mən yadımdan çıxdı, amma biz onu biləm ki, bünövrəyə armaturu aldıq. Burayla ora getmir. Bura 16'lıq şey alacaqdır. Ayşe ilə, bura 200 metr armatur gedər. 200 metr? 200 metr armatur. Bünövrəyə bilmirsən, nə qədər getmişdi? Ola bilər, ağız-ağıza qoyarlar, az gelir. Ağız-ağıza. Karkaz bağlananda 1 metr, 1 metr bir-birinin içinə girməlidir. Neyse, yerden, onu səhər, Allah koy, səhər burada olasın. Yok, komşu da işleyeceğim burada. Bir sözden, 200 metre 200 metre almatur, hamut neçəli alacaq? 15'in 15'e? 13'in 13'e. 13'in 13'e, neçə dənə hamut? Harbisa 100 dənə. 100 az eləyər bəlkə də. Mən en aşağısını deyirəm. Hə, 120 dənə hamut. 120 dənə hamut. Bunlar bir 2-3 kilo məftil. 3 kilo məftil. Hə, bir haradasın, nə qədər reyka? Reyka haradasa... 24 metr. Yaxşı, mən axşam ofisdə olanda zəhv vuracam əmə. Axşam zəhv vuracam, deyərsən, kitaba yazaram dəftərə. Səhər alıb gətirərsən, bir sürün başlayasın da. Bir sürün Allah'ı, ya bir sürün olmasa ta bir sürün başlayasın. Yaxşı, yani burada da qonşuda da, bax. Onların hamısını işini asıb, gəl buranın işini görürəm. Söz deyirəm, əmə, material varın da, tirlərdən hazırlayasın. Yox, onlar var, içəri sərəfə yoxdur. İçəri sərəfə qapı altlarına yoxdur. Hə, karbil lazımdır ona. Hə, karbil lazımdır. Hə, bax bizim işimiz. 30 metr karbil lazımdır. İndi baxar da, büdcəmizə baxar görək, büdcəmizdə nə qədər pul var. 200 metr nağız edəcək. Nağız 200 metr gedir. Yaxşı, yaxşı. 200 metr. Axşam cəhv vuracam, deyərsən, mən orada yazaram. Bir dənə 6 metrlik, 16. Bir dənə? Yaxşı, nə lazımdır deyərsən. Şəriyyət, əmi, gəlin elə sizə də un verək, Əmir xanımın, Elnar bacı, siz də gəlin. Nuraniyəni də çağır gəlsin. Şəhanədə nə tək çağıraq gəlsinlər bura? Telefonları var. Bir dənə zəng eləyin, zəhmət olmasa. Elnar, burada kimin, bax bu qonşularda kimin suyu yoxdur, motoru yoxdur. Elə bir adam tanıyırsınız. Olmayanı var, yalancılar. Belə suyu yox idi, bax elə. Nəyəb yox, tapacaq özümüz. Un verir uşaqlar. Şəhər, un verir. Əmir xan əmir, bildirdə elinlərə bacı. Sağ olsun, Allah razı olsun səndən. Allah köməyə. Yasər hanı bə fəhlə? Birinə ver Yasərə. Hə. Hə, birinə ver əmiyə. Hə, çağır yetişidə. Dil Nuraniyə, birinə elinləriyə. Reç gəlir. Gəlir, gəlir. Ay, yasın. Allah kömək olsun. Yasərin onu götürün sən. Hə, yaxşı, ey Allah. Deməli, qaldı. Bir etiş. Etişin onu burada verək ki, yoxsa... Etiş gəl, etiş gəl.
Ne verin? Nəcis xala, Əmir xanəmi göndər vəsaitini Rusiyadan. Undur, 10 kilo undur. Et var, bildin Əmir xanəmi göndərdi. Birinə qonşunuza verərsiniz. Xalanın adı nədir? Zülfiyə xala. Zülfiyə xalaya verərsiniz. Əmir xanəmi də burdan salam verir. Salam. Aleykümselam. Nihat necəsən, nə var, nə yox? Şəmkərə əmirlər salam deyirdi. Allah razı olsun. Allah razı olsun. Allah verdin Zülfiyə xalanı. Allah amin. Amin ya Rəbbim. Amin. Oldu şirin ağzına. Elnara, bir də sabah gələcək bura. Sabah gələcək, axşam mən əminlə danışacağam ustayla. Nəticə materialı hesabladacağam səhər Allahın köməkliyinə. Materialla gələcəm bura. Allah razı olsun. Allah kömək. Bir dənə Allahını çağır ki, bu əlimizdə olan pul görsün. İnşallah. Usta, etiş. Bura neçə kub karbil lazımdır? Karbil var, millərlə işləmirlər. Haradasa. Yox da, usta deyir altdan qoymağa. 2 dənə 6 metrlik. Karbil. Yox, bizə ümumi nə qədər karbil lazımdır? Onu alaq. Ofisi kvadrat deyim. Hə. Haradasa biz bir dəfə 72 kvadrat. 72 kvadrat. O da haradasa elir 2 kub. Hə, oldu. Sabah Allah'a qurban olum. Nə gələ bir qardaşın verib 500 manat, 500 manat. Reklam kimi çıxır. Nə olar? Dua eləyin elnarə baxışın 500 manat birinə. 500 manat əlavə pulumuz olsa, sabah həm almatoru, həm karbüratoru alıb gələrik. Baxanlar, izləyənlər görər. Allah köməklər olsun, göndərənə də göndərmə. Mən at çəkmirəm, 5 dənə adam var, onları çəkmirəm. Onlar baxsa bu çəkilişə. Bu çəkilişə baxsa 100 at çəkmirəm. Allah köməklər olsun. Elə 5 nəfərin Allah canı sağ eləsin. Hamısını sağ olsun. Sağ da layiq versinlər. İnşallah. Onlara dəyməsin, səhv etmirəmsə 300 manata yaxın vəsaitimiz var. Səhv eləmirəmsə. Əlavə deməli, əlavə vəsaitlər göndərən olubdur. Kitabımız ofisdədir. Axşam inşallah elə bilərəm ikinci çəkilişdə hesabat edib biləcəm nə qədər. Etiş sən nə iş gördün? Səndə hazırdır. Bir dənə ara kəsmə kartı var. Sabahdan beton töksən də. Səndə də isə problem var materialla bağlı. Hə, şükürlər olsun. Şükürlər olsun. Sağ olun. Oldu. Sən də sabahların betonu tök. Biz də sabahların buranı materialla alaq gətirək. Sabah sizə ət də gətirəcəm. İnşallah. Allah sizə sağ olsun. Kərbəlaya qardaşımız vəsait göndərdi. Sabahlarım ABD ət almayın, yemək pişirməyin. Saat 12-yə qədər özümü satdıracağam. Biz Allah qət almırıq. Allah sizə deyir. Almayın. Nə qəti? Eşan qardaş bu kəndə girəndən Allahın olsun. Biz bir dənə dükandan ərzə qalmamışıq. Almayın. Allah sizə deyir. Allah balalarınızı. Əmir xan əmin sayəsində ancaq çörəklərimiz gəlir. Hamısını. 48 min ordumuzu Allah canı sağ eləsin. Sayın düz denən, 48 min. 50 minə çatır. 50 min olsun, 100 min. Allah sizi ananıza toyunca versin. Şəhliyən qardaş, bax sənin də əziyyət çəkib hamınız gəlsin. Sizə dəstək olsunlar, layiq yetsinlər. Onlar da xahiş edirəm. İnşallah, inşallah. Oldu, sağ olun, var olun, Allah razı olsun. Oldu, olduruz, da gedik. Usta, qadan alıram, axşam zəhv vuracam. Zəhv vuracam, axşam nədirsə denən hesablayaq, səhər mən saat 12-yə 1-ə qədər material gətirəcəm bura. İnşallah, inşallah. Sən sabahlarım indi əmi deyir ki, mən qarqazı bağlayacağam. Bağla, yox, mən özüm gəlib öyrədəcəm bağlasın. Hə, qurban olaraq. Oldu, oldu qadan alın. Oldu, çox sağ olun. Sağ olun. Yasər ununda verərsə, xahiş edirəm. İnşallah. Denən Əmir xan əmi göndərir pulu. Hə, uşaqlar gedin. Nə var, nə yox gündə? Vəziyyətiniz adına xeyir. Şeyfəm. Nənə, nə tərsə? Vəziyyətiniz adı? Xeyir, xoş gəlmişsiniz. Un gətirmişik sizə, Əmir xan əmi vəsaitini göndərir. Birini... Nənə, sən işlə dərsən? Sağ eləsin. Birini Günel balamız işlə dər. Sağ olsun. Allah başından töksün, Allah balasını saxlasın, ömrü uzun olsun, sizlə belə. Allah belə yaxşı olanlarıma təşəkkür eləyirəm. Yaxşı qızlarıma, hamısına təşəkkür eləm. Allah canlarım sağ eləsin. Kim ki Günelin adını anır, Allah belə başından tüysün. Canın sağ eləsin. Ta nə deyim? Allah razı olsun. Görə elə bazı pul göndərib, kimə göndərib? Sağ
Hayt dedenin oğlu. Oldu bacı, oldu. 5 dakika bundan qabaq deseydin oradaydıq. Elə özünə deyib sevindirərdi. Zərəri yoxdur. Sabahlarım inşallah çatdırarıq. Deməli, dəyərli izləyicilər, elə bacımız 2000 rubl vəsait Nərgiz anasını göndərifdi. Allah elə bacımızın canını sağ, ömrünü uzun eləsin inşallah. O cümlədən bütün xeyirxalq bacı qardaşlarımızı. Deməli, Günel bala sizə də vəsaitlər göndərdilər. Qədəbəyli Sabit balanın adından və digər şəxslər də göndərdi. Həm pulumuz yoxdur, ona görə yoxdur, şükürlər Allaha, cibimizdə yoxdur, pulumuz hesabımızdadır, olan pulumuz hələ ki azdır. Sabah Allah qismət etsə, vəsaitimizi götürəndə sabah gətirib təqdim edəcək kimlər göndərdi. Ancaq belə şifahi adımda deyir kim göndərdi. Biz onu bilirəm ki, Qədəbəyli zabit balamızın adından 2000 rubl göndərilibdi və digər şəxslər də göndərilibdi. Onlar da Qədəbəy sakinləridir, səhv etmirəmsə. Sabahçı çəkilişimizdə həm təqdim edəcəm, həm də pulunu özüm verəcəm sizə. Çayımız hazırdır deyəsən. Hə, hazırdır. Yaşan qədər sol da kora qoyam deyirəm. Götürün gəlin uşaqlar, götürün gəlin kölgədə bir çay içəyəm. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz bugünə olan birinci videomuzun çəkilişi sona çatdı. Allah qismət edər, ikinci çəkilişimizi də çəkərik. Allah sizləri qorusun. Allah Günel balamıza dəstək olan bütün insanların canını sağ, ömrün uzun etsin. Görək bugün Günel balamız bax bu gözəl barmağı ilə neçə layiq istəyir. Mənə dəstək olan əmrə bəbəsizdən xərç edirəm Elşan əməyə 3000 layiq verin. Bəli, şəhliyə. Ha, birini, nənə, birini sən götür unum. Evet, sağ ol. Təndə çörəyə pişirərsən. Evet, sağ ol. Birinci də Günel balamızın anası pişirər. Belə dəyərli izləyicilər, özünüzə yaxşı baxın, Allah sizləri qorusun, Allah Azərbaycanımızı qorusun inşallah. Deməli, dəyərli izləyicilər, bayaq da çıxışımızın əvvəlində qeyd etdim ki, bir xeyirxalq qardaşımız suyu olmayan ailə üçün artisan vurdurmaq istəyir. Kimə ehtiyacsa əgər su yəni kənardan gətirirsə, yəni həqiqi ehtiyacı varsa, bizlə əlaqə saxlasın, o həyata gələk qardaşın adından ehsan olaraq bir artisan vuraq. Bir daha təkrar edirəm, yəni qardaş da istəyir ki, əgər qonşusunda varsa, yox, ancaq qonşusunda da ümumiyyətlə yoxsa, yəni bir gedib gəlməsi uzaq məsafədirsə, qardaş onu ehsan olaraq öz üzərinə götürür və qeyd edir ki, mən onu həyata keçirmək istəyirəm inşallah.